dostlar gəlin belə bir, bir sualla başlayaq bu gün e, həyatınızda olan hansısa bir situasiya, hansısa bir vəziyyət hansı tərəfə gedəcək? Hansı tərəfə gedəcək həyatınızdakı situasiya, vəziyyət? Hansı tərəfə gedəcək? Sizi maraqlandıran bir vəziyyət varsa hal-hazırda, narahat edən və ya xotda gözlədiyiniz, düşündüyünüz həmin bu situasiya və vəziyyət hansı tərəfə gedəcək? Burada üç variant var. 2, 2, 3-cü variantlar dostlar. Kim pələngi sevirsə, pələngi tutur. Bunlar Cəvahirətlıs Bağanı sevənlər. Kimi tutur? Bu sevən qurbağaları, dostları, sevgilləri sevənlər də üçün tutur. Baxın hansı ürəyinizə yaxındısa, intuisiyanıza hansı hansı sizə necə deyirlər? Rəqəm yaxın gəlirsə, tamam. Yaxşı, situasiyan tərəfə gedir, gedəcək. 1-ci variant. Ə, e, situasiyadan çox məmnun qalacaqsınız, sizin xeyrinizə gedəcək. Ə, e, oturub elə bir ki, olanları düşünəcəksiniz ki, belə necə həzlə düşünəcəksiniz də bütün hər olan bitənləri ki, axır ki, mən məmnunam bu vəziyyətdən. Yəni mənim istədiyim kimi oldu və göylər, yəni hər şey mənə kömək elədi. Mənə kömək elədi bu mövzuda, bu vəziyyətdə. Yəni hansısa situasiyanı düşünürdüsə, sizin istədiyiniz kimi bitəcək bu sitasiya. Heç bir şübhəniz belə olmasın və qeyd edəcəksiniz özünüz üçün bunu. Bu belə. İkinci variant, gözlədiyiniz fikirləşdiyiniz sitasiyansız tərəfə gedəcək. Siz bu vəziyyətdə, dostlar, ee narahat olmayın sizisiyin bir tərəfə gedəcək amma siz özünüzü qorumalısınız. Özünüzü bu vəziyyətdə qorumalısınız və mütləq və mütləq güclü olmalısınız. Heç görə problemdən problemində bir situasiyaya sa qaçmaq olmaz, amma qorunmaq lazımdır. Bunu bilin. Çünki, yəni vacibdir bu. Mütləq məmnun olacaqsınız və siz bilirsiniz siz isəyin ki bitəcək bu mövzuda. Narahat olmayın. Üçüncü variantda da baxırıq hansı tərəfə gedəcək. Ha, hə, burada da elbürdəki mütləq hətta oturub, e, yəni nə tərl deyirlər, xoşbəxt olacaqsınız. E, çox məmnun qalacaqsınız. Bu mövzunun da nəticətindən, sonucundan çox məmnun qalacaqsınız. İşləriniz yaxşı gedəcək. İşlə ilə əlaqəli idisə, münasibətlə əlaqəli idisə, yenə yaxşı gedəcək. Yəni narahat olmayın. Iı, çox ağıllımsınız, siz burada hərəkət elədiniz. Hətta ola bilsin, tanışlarla, dostlarla da bir kömək-yardım oldu. Bu da nə isə burada dostlar, əhəli olacaq bu 3-cü variantı. Üçündə də yalnızsa saxlayın. Hansısa bir vəziyyət barədə düşünürsə, sizin arzuladığınız kimi 3 üç variantın üçü də arzuladığınız kimi olacaq. 2-ci variant. Bir az özünüzü qoruyun. Ee, narahat olmayın, zaten sizin kimi olacaq hər şey. Qalib gələcəksiniz. İstədiyiniz kimi bitəcək mövzu gözlədiyiniz kimi itəcək mövzu, yəni sizin arzuladığınız kimi itəcək mövzu. Narahat olmayın dostlar, bu qədər.